Hicab məsələsi var. Hicab məsələsi bir cemaat yığılsa, etirazını bildirsə, tez tutub basırlar içəri. Hər şey qorunur bizdə. Dinin azadlığı siyasi mövzudur. Əmrəli siyaset isə dinin azadlığı da qorunur. Əm siyaset deyilsə, deməli dinin azadlığı da yoxdur. Heç bir maniyə rastıma gəlmiyibdir. Başqa dövlətlərə baxanda, məsələn, İrana, Rusiyaya, bizdə çox o nöqtəyi nəzərdən çox azadlıqdır. Nəzir istəyirsən, elə də yaşayırsan. Mən görmürəm onu. Görmürəm ki, yanımda dini o qədər də hörmətləyən yoxdur. Hər yerdə qorunur. Məsələn, bu qədər mescidlər tikilir. Bax, bu dinə böyük yol verir. Baxmayaraq ki, zatda hələ 18-ci maddədə deyilir ki, devlet dindən ayrıdır. Onunla belə bax, dinə böyük hörmət var, qorunur. İndi azadlıqdır. Hər bir insan istədiyi kimi yaşayır. Hamısı dinlərini istifadə edə bilər. İstə müsəlman olsun, xristiyan olsun. Məsələn, Azərbaycan elə bir ölkədir ki, hər kəs istədiyi kimi istədiyi dini istifadə edə bilər. Əlbəttə ki, qorunur. Dinimiz hər yerdə qorunur. Qorunmaq da lazımdır. Bəli, bəli. Mən özüm də dindaram. Yəni, böyük müəmmiyyətlə, yəni, İstədiyimiz də qurban Allaha bizim yani bir dənə Allahın qarşısında baş əyirik. Bugünkü gündə azadıq. Yani onunla bağlı bizə heç bir kəs problem yaratmır, nə də yarada da bilməz. Heç kim mane olmur. Məcidə getsin ya kilisəyə getsin ya sinagoga. Mən elə şey görməmişəm. Nə Sovet dövründə, nə də ki indi. Kim istəyir buyursunlar, inanırlarsa ürəkdə inansınlar.